Hipokrat təxminən eramızdan əvvəl 460 və eramızdan əvvəl 370-ci illər arasında yaşamış ən tanınmış qədim Yunan həkimi olmuşdur. Onu təbabətin atası adlandırmışdırlar. O həm də təbabətdə əxlaq məsələlərinə toxunaraq həkimin davranış qaydalarına dair fikirlərini açıqlamışdır. Hipokrat andında hər bir həkimin riayət edəcəyi əxlaqi məsələlər öz əksini tapır. Hipokrat atası tərəfindən yetişdirilib. O Taşoz, Abdera, Larissa və Kayzikosda həkimlik etmişdir. Anadolu'nun şimal illərini gəzdikdən sonra İstankoy adasına dönərək həkimliyini davam etdirmişdir. Ölümündən sonra İstankoy adası həkimliyi məktəbinin bütün kəşfləri Hipokrata aid edilmişdir. Amma bunların hamısının olmasa belə, böyük bir hissəsinin həqiqətən onun kəşfi olduğuna şübhə yoxdur. Məsələn, Hipokrat bəzi xəstəlikləri ilk dəfə müəyyənləşdirmişdir. Və çumaq barmaq adlı xəstəlik Hipokrat barmağı adlanır. Çünki ilk dəfə Hipokrat bu xəstəliyin tərifini etmişdir. Təsvir etdiyi digər xəstəliklər isə ağciyər xərçəngi, ağciyər xəstəliyi, siyanotik ürək xəstəliyi və digər xəstəliklər olmuşdur. Onun müalicəsi orqanizmdəki qan, limfa, öd kimi mayələrin xəstəliklərinə qarşıdır. Dövrünün bütün həkimlik məlumatlarına malik olması və bunları ən yaxşı şəkildə tətbiq etməsi əsərlərindən aydın olur. O, insan bədəndəki qan, limfa və öd kimi mayələrin tarazlığının pozulduğunu və xəstəliklərin baş göstərdiyini müdafiə etmişdir. Aristotelin tələbələrindən olan Menon, Hipokratın yazdığı tibb tarixindəki xəstəliklərin səbəbi ilə bağlı fikirlərinə xüsusi yer verir. Menona görə, Hipokratın əsas xəstəlik nəzəriyyəsi qidalanma nəticəsində həzm olunmayan bəzi qidaların buxar ifraz etməsidir. Bu istehsal olunan buxarlar bədəndən çıxarıla bilmədiyi üçün xəstəliklərə səbəb ola bilir. Hipokrat tərəfindən qəbul edilən Corpus Hippocratum, Hipokratın kollektiv əsərləri əsəri eramızın 10-cu əsrindən başlayır. Ərəb və Avropa tibbinə çox böyük töhfəsi vardır. Bu əsərdə xurafatlar və sehirli şəfa metodlarından imtina edilərək təbabətin təməl prinsiplərində olan bir nizam öyrədilmişdir. Hipokratın dövründə həkimlər Asklepiyats, yəni tibb tanrısı kimi qəbul edilən Asklepius adlanan yerlərə, gildiyalara toplaşırdılar. Həkimlik atadan oğula ötürülürdü. Gənc həkimlər gildiyaya qəbul edilərkən bu gün də qüvvədə olan, lakin bəzi dəyişikliklərlə məşhur Hipokrat andını içirdilər. Köhnə Hipokrat andında tibb tanrısı olaraq qəbul edilən Asklepius adı ilə and içərkən, yeni andda müqəddəs inanclara and içirlər. Orijinal andın mətninin Azərbaycan dilində tərcüməsi. Apollona, Loğman Asklep, Higeya və Panakeya və bütün tanrıların şahidində and içirəm ki, verdiyim sözə və götürdüyüm öhdəliklərə gücüm və dərakəm çatdığı qədər əməl edəcəyəm. Bu sənəddə müəllimi valideynlərim kimi tanıyacağım. Qazandığımı onunla bölüşəcək və ehtiyaclarında ona köməkçi olacağım. Onun övladlarımı özümə qardaş bilib, öyrənmək istədikləri təqdirdə onlara bu sənəti bir ödəniş və ya bir sənəd almadan öyrədəcəyim. Şifahi dərsləri və təbabət bilişlərini öz və müəllimin övladlarına və ancaq təbabət qaydalarına sadiq və həkim andı içən şagirdlərimə öyrədəcəyim. Bunlardan başqa bir kimsəyə öyrətməyəcəyim. Gücüm çatdığı qədər müalicəmi heç bir vaxt pislik üçün deyil, kömək üçün istifadə edəcəyim. Məndən istifadə üçün zəhər istəyənə onu verməyəcəyim. Belə bir hərəkət tərzini belə tövsiyə etməyəcəyim. Bunun kimi bir hamilə qadına uşaq salması üçün kömək etməyəcəyim. Həyatımı, sənətimi tərtəmiz bir şəkildə istifadə edəcəyim. Sidik kisəsi daşından əziyyət çəkənləri yarmayacaq və onları bu işlə məşğul olanlara həvalə edəcəyim. Hansı evə daxil olaramsa, ancaq xəstənin xeyrini düşünəcəyim. Qəsdli olan bütün pisliklərdən qaçacağım. İstər azad, istər kölə olsun, kişi və qadınların bədənini sui-istifadə etməkdən çəkinəcəyim. İstər sənətimin icrası, istərsə də sənətimin xaricində insanlarla münasibətdə baş verənləri görüb eşitdiklərimi bir sir olaraq saxlayacağım və kimsəyə açmayacağım. Andıma sadiq olaramsa, qoy həyatımda və sənətimdə nəsibin xoşbəxtliyi və insanların rəğbəti, olmaramsa bunun əksi olsun. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa, başqa videolarda görüşərik.